Selamun aleyküm. Bu ölkədə hər dəfə bir şey eşitməsən, təəccüblənməsən, artıq təəccüblənmirsən də. Xəbər gəlib ki, adam bilmir gülsün ağlasın. Bilirsiniz, bu artıq bəzi bədii əsərləri yadına düşür. Orada oxuyurdun o mənzərəyi 19 əsrdə, 18-ci əsrdə bu krepasnoy prava deyilən bu Rusiyada həmən o dönəmdə və yaxud da feodal dövründə. Düzdür, indi Azərbaycanda bizim dostumuz bir yaxşı ad qoyub indi ki, hakimiyyət məsələn bu gənclərə, bu gənc nəslə hakimiyyət ki, smart feodallar, yəni smart feodallar dövrüdür. Beləsuvarda deyir, bütün mollaları bir WhatsApp qrupu açıblar ora. Hamısını daxil ediblər və deyiblər, ildə 2000 manat verməsəz, hər il 2000 manat hər molla ödəməsə, mollalıq eləmək qadağandır. Mən ümumiyyətlə mollalığın qadağanlığın tərəfdarıyam. Elhamdülillah müsəlmanam, amma bu cür mövhumatlı mollalığın bu mövhumatın, din altında mövhumatın qadağasının tərəfdarıyam, amma bu qadağa, amma bu hökumət bilirəm axı buna görə eləmir. Buna görə eləsə ildə 2000 manat onlardan tələb etməz. Və Biləsuvarın Dərvişli kəndinə bir gənc mollaya da yaxınlaşıb bələdiyyə nümayəndəsi deyib ki, bugündən sonra Quran açmaq, Quran oxumaq, ölülər yaslarda və s. qəbristanlığa sənə olmaz. Eləsən, bax, səni bastıracam içəri, torbavı tikib bastıracam içəri. Elə də deyil, yəni. Yəni, bu regionun lideri, nə bilim, analogu olmayan inkişaf, 82 milyard ehtiyatımız var və s. Bütün bu təbliğatda gedir və təbliğatın əsnasında bu cür hadisələr eşitmək əlbəttə ki, suallar doğurur və artıq suallar da doğurur. Çünki hər dəfə bir şey eşidirsən. Sabirabadda da deyirlər ki, məktəb direktorlarına deyirlər, ildə, ayda hər ay pul verməlisiniz. Heç vaxt belə şey olmurdu. Məktəb direktorlarının artıq üstünə qeyri-rəsmi əlavə pul ödənişi qoyublar. Yəni, hər kəsdən pul yığırlar. Niyə? Bəs 82 milyard ehtiyatımız varsa nəyə lazımdır? Belə pul yığmaq yoxdursa, bu artıq suallar doğrusu deməli yoxdur da. Yəni, xəzinə boşdur da. Və yaxud da bir xəbərdə eşitdim, Xocavənddən bizə bir şikayət gəlib ki, aparıb Xocavənddə işləmişəm, eləmişəm, indi pulumu vermirlər. Yəni, eynən də Türkiyə Azərbaycan boyda yeri, dağılmış yeri 4 ilə tikdi. Azərbaycan Qarabağı 5 ildə tikə bilmir. Türkiyənin bir il səviyyəsində olan, rayon səviyyəsində olan bir regionun 5 ildə tikə bilmir. Fikirləşdilər, gəlin, ağıllı kəndlər eləyək, sonra onu da alındıra bilmədi. Gördülər, yerimir, indi pul yoxdur. Artıq pul da ödəmirlər oradakı şirkətlərə, çağırırlar, aldadırlar. Artıq Türkiyəli iş adamlarını belə aldadırlar. Özümüzkilər qutarıb artıq Türkiyəlilərə keçiblər. Yəni, belə bir vəziyyət yaranıb. Hər yerdən pul yığırlar, hər yerdən bu cür mənzərə yaranıb və bu da heç deyirik müzəffər ölkəyə yaraşmayan bir mənzərədir və bunu gizlətmək də onsuz mümkün deyil gizlətmək. Gizlədə bilməyəcəyiz. Müasir dövrdür, texnologiya dövrdür, hər şey çatır adama. Lap tutalım ki, bu YouTube-u da bağladınız, nə bilim, onu da elədiniz, bunu da elədiniz. Yenə onsuz da söhbətlər gəlib çatacaq. Hər kəs də danışacaq və danışır da. Yəni, Azərbaycanda rüşvət, korrupsiya Sovet dövründən təəssüf ki var və bu, amma 1960-cı illərdən başlayaraq və bu çoxala gedib, bəlkə ondan da qabaq olub, Çar dövründə də ola bilsin olub, amma bu bizim milli xüsusiyyət yoxdur, onu da deyim, onu bizə Rus imperiyası, Ruslar gətirdilər və amma özümüz də sonra onu inkişaf etdirdik. Amma Azərbaycanda heç vaxt rüşvət, korrupsiya bu səviyyədə olmur. Artıq xalqın axırıncı, o feodal dövrlərdə kimi feodal kəndçinin axırıncı süpürgəsini götürürdü, axırıncı mişok taxılını götürürdü, nə bilim, axırıncı nə saxlamışdı onu götürürdü və yaxud da necə Stalin dövründə insan kəndlinin axırıncı keçisini götürürdülər, quzusunu götürürdülər, kəndçi acından ölürdü, onun sayəsində qaladamor baş verirdi və s. 100 minlərlə insan ölürdü. Yəni, Azərbaycanda şükür elə bu proses başlamır, amma başqa cür bunu edirlər. Yəni, hər şeydən, hər kəsdən pul yığmaq, bu cərimələr,
və yaxud da digər adlar altında, bu kommunalın qaldırılması adları altında, bu digər cərimələr fikirləşmək adı altında, bu digər hər ixtisas sahibinə bir qeyri-rəsmi ayda bu qədər gətirməlisən, ildə bu qədər gətirməlisən. Bütün bu adlar altında bu yığılır bu pullar. Və bu görünür ki, Azərbaycan iqtisadi sosial vəziyyəti həm görünür nə qədər bir bərbad vəziyyətdədir ki, acınacaqlı vəziyyətdədir ki, bu baş verir. Yəni bunun bilmək üçün böyük bir iqtisadçı olmaq lazım deyil. Necə Milton Friedman olmaq lazım deyil. Adi bir məni kimi iqtisadiyyatdan çox da güclü anlamayan bir adam da bunu görür və anlayır. Və biz bu hara gedirik? Mən dediyim kimi bu gedişatdan arxamda olan divara gedirik və artıq ölkə bir anekdota, bir lətifəyə çevrilir. Birazdan bu vəziyyət haqqında, bu hakimiyyət özünü o vəziyyətə salıb ki, o smart feodallar ölkəni o vəziyyətə salıb ki, necə Sovet dövründə Brejnev haqqında anekdotlar danışıldı ölkənin vəziyyətində və yaxud da Çapayev haqqında vaxtı. İndi də bu smart feodallar vəziyyəti o vəziyyətə salıblar ki, olduğu hakimiyyətdir. Onlar haqqında da eyni lətifələr danışılacaq.